Avtomobil mühərriki niyə qızır? Qızırsa, deməli mühərrik əsəbləşib. Səbəb soyutma mayesi azalıb və ya bitib. Radiator tıxanıb və su dövriyyəsi düzgün getməyib. Silindr başlığı qapağı yanıb və radiatorun içi səhraya dönüb. Termostat da deyir, mən bugün işləmirəm. Su pompası və ya soyutma pəri bəzən elə davranır ki, güya istirahət günüdür, işləmir. Bir də baxırsan, kapot altından buxar çıxır, sanki maşın sauna açıb. Əgər sən bu vəziyyətdə sürməyə davam edərsənsə, mühərrik Mən yığılmışam sizin əlinizdən deyib tam sıradan çıxa bilər. Yəni problem kiçik, nəticəsi böyük təmir xərci ola bilər. Qısaca, avtomobili qızmış vəziyyətdə sürmək mühərriki yandırmaq deməkdir. Əgər temperatur maksimuma yaxındırsa və kapot altından buxar çıxırsa, avtomobili saxla, soyut və dərhal ustaya göstər. Davam etmək hər kilometr başına minlərlə manat ziyan gətirə bilər. Buna görə də avtomobilinizin soyutma sistemini müntəzəm olaraq yoxlamağınız vacibdir.